Леонара Салаева представляет. Ваш ключ к вашему успеху, вашему самообразованию. Аудио. Учебники. Азербайджан тарихи. 5-ci sinif. Paragraf 17. Ərdəbil. Ərdəbil Azərbaycanın ən qədim və paytaxt şəhərlərindən biri kimi məşhur olmuşdur. Hökümdar sarayı, idarə binaları, hərbi qüvvələr Ərdəbildə yerləşirdi. Şəhər möhkəm qala divarlarla dövrəyə alınmışdı. Qalanın 3 qapısı vardı. Şəhərdəki tikirlərin çoxu bişmiş kərpicdən idi. Şəhərlərin çoxu aynəbəndli evlərdə yaşayırdılar. Şəhərin ən gür yeri bazar meydanı idi. Cümə məscidi də burada yerləşirdi. Şəhərin içindən çaylar axırdı. Şəhər çox gözəl idi. Ərdəbil ətrafında mis, qızıl, qala, kükürt və neft yataqları vardı. Ərdəbil şəhəri ilə Xəzər dənizi arasındakı ərazi sıx meşəlik idi. Yerli əhali bu meşədən dəmir ağacı qırıb, ondan kasa, məcməyi və müxtəlif qab-qacaq düzəldirdi. Ərdəbildən böyük ticarət yolları keçirdi. Bu yollardan keçib gedən ticarət karvanlarının ardı arası kəsilmirdi. Bunların sayəsində Ərdəbildə sənətkarlıq və ticarət çox inkişaf etmişdi. Hər yeni ay başlananda Ərdəbilin yaxınlığında böyük bir bazar açılırdı. Buraya müxtəlif ölkələrdən tacirlər alış-verişə gəlirdilər. Azərbaycanın digər şəhərlərindən və xarici ölkələrdən gələn tacirlər Ərdəbildə satmaq üçün malqara, qoyun keçi, müxtəlif parçalar, keçə, qul, zərgərlik malları, silah asmaq üçün dəridən hazırlanmış kəmər və s. gətirirdilər. Ərdəbilin özündə nadir parçalar, xalçalar, dəmir ağacından hazırlanmış fincan, boş qab, müxtəlif naxışlı saxsı qablar, musiqi alətləri, həmçinin dəri və metaldan hazırlanmış müxtəlif mallar hazırlanırdı. Ərdəbilin sərvəti xarici düşmənlərin soyğunçu yürüşlərinə səbəb olmuşdu. Şəhər dəfələrlə işğalçılar tərəfindən soyulub qarət edilmişdi. Bu qarətlərdən biri 13-cü yüzilliyin əvvəllərində olmuşdu. O zaman Azərbaycan hələ vahid və güclü dövlət halında birləşməmişdi. Bundan istifadə edən işğalçı Gürcü qoşunu şəhəri alaraq onun hakimini və ailəsini əsir götürdü. Şəhərdə saysız-hesabsız var dövlət ələ keçirdilər. Ərdəbil əhalisindən cəvahir və qiymətli daşqaşlar, qızıl əşyalar, gümüş və qızıl qab-qacaq, paltar, xalça və başqa qiymətli mallar qarət etdilər. Onlar müdafiəsiz qalan minlərlə şəhər əhalisini qılıncdan keçirdilər. Gürcü işğalçıları o qədər var dövlət ələ keçirmişdilər ki, bunları aparmaq üçün çoxlu at və digər heyvanlar lazım oldu. Şəhər hələ özünə gəlməmiş yenidən talan olundu. Bu dəfə şəhərə Monqollar hücum etdi. Monqollar şəhəri mühasirəyə aldılar. Onlar şəhəri tutub, qarət etdikdən və dağıtdıqdan sonra çıxıb getdilər. Əməksevər Ərdəbil cəmaatı tez bir zamanda sənətkarlığı, əkinçiliyi, maldarlığı, ticarəti dirçəltdi. Şəhər yenidən abadlaşdı. 15-ci yüzillikdə Ərdəbil Şeyx Səfi nəslindən olan yerli Azərbaycan hakimləri, Səfəvi şeyxləri idarə edirdilər. Səfəvilər həm də Ərdəbilin ətrafında torpaqların hakimi idilər. Onların əlində iri torpaq sahələri vardı. Bu nəsildən olan hökümdarlar nəsli sonralar Səfəvilər adlanmağa başladı. Bu nəslin nümayəndələri Ərdəbildəki Şeyx Səfi məqbərəsində dəfn olunurdu. Görkəmli sərkərdə və dövlət xadimi olan Şah İsmail Xətai də burada dəfn olunmuşdur. Şeyx Səfi məqbərəsinin ən böyük salonu kitabxana üçün ayrılmışdı. Bu kitabxananın əsası Səfəvilərin ulu babası olan Şeyx Səfi tərəfindən qoyulmuşdu. Burada çoxlu sayda qiymətli və nadir kitablar toplanmışdı. Həmin kitabxana 1828-ci ildə Çar Rusiyası tərəfindən qarət olundu. Anara Salayeva predstavlyayet. Ваш ключ к вашему успеху, вашему самообразованию. Аудио, учебники. Уважаемые зрители, если вам нравятся наши видеоуроки, то ставьте лайк и подписывайтесь на наш канал.